Çimtaş şirkəti Azərbaycanın paytaxtı Bakı şəhərində qurulması üçün dünyanın ən hündür bayraq dirəklərindən birini tikəcək. Bayraq dirəyi şəhərin güclü küləkləri səbəbindən dizayn və mühəndislik işləri ilə də diqqət çəkəcəkdir. Əsasından yuxarıya qədər diametri 5,7 metrdən 2 metrə qədər olan bayraq dirəyi çəkisi 230 ton ilə 13 ton arasında olan 9 polad konusvari boru segmentindən və yuxarıda yerləşdiriləcək fırlanan segmentdən ibarət olacaq. İstehsalına 2021-ci ilin sentyabrında başlanan və daxili hissələrlə təchiz edilmiş segmentləri Çimtaş şirkəti tərəfindən Bakı şəhərinə gətirilib. Tamamlandıqdan sonra bayraq dirəyinin ümumi uzunluğu platformasından 191 metr olacaq.